Hanım, haklar mı var Cetelin? Sağ olun. Siz de bizim milletin numarında. Siz deyirsiniz gelin, gelin. Yok, yerinde mi? Biz size deyelim. Böyle bir ki bizi Ermenistan'dan havası olmasın. Kanunu, kanunu. Kanunu mu var? Ay, buraya yıkan milletler, insanlar. Ayaleliği kesilen insanlar. Kesin. Bunu eleyip de İlham Əliyev gelin gidelim prezident aparatının kabağına. Kabağına ne? Danışmasın da mı millet? Kere acından ölsün millet. Siz kef eleyin. Gel. Bu aralı mevkede. Gelip gidin gidin beni kim kabul edersin? Kes ve oradan kaldır yarın. Mane olmuyor, mane olmuyor bir dakika. Mane olmuyor. Ama. Bura giriş baksana mesela halli bak. Ben bura gidip ne diyeyim? Ben diyeyim ki 15 yıldır. Ben eğer tez ile kalmışım. Ben eğer tez ile kalmışım. Mane olursa kesin arkaya. Ben kalmışım. Ben kalmışım. Ketin, mane olursun. Arkaya durun, arkaya durun. Bıraktan elinde taşır. Şikayetlenmişsiz, onu olmadım ben. Mən, çox şey, pensiyayı yaşını azaltsınlar da, bəli, hə, mən istəyirəm. Amma mən xəstəliklə pensiyadayım. Ha, onun üçün də almışam, indi kəsirlər, niyə? Olmayanda xəstəlik yoxdur. İnsulinli şəkərəm, gözümdə ucu tutulma var, ayaqlarımda idi. Bak, dünən gedmişəm. Pensiya versinlər. Topçu başıma gedmişəm. 55 yaşına salsınlar pensiyayı, yaşın pensiyayı. Topçu başıma gedmişəm, ayın 5-inə növbə yazıb. Belə şey ol, sentyabrın 8-indən də pensiyam gəlir. Sistem işləmir, sistem işləmir. Nə qədər ola bu? Azərbaycan niyə sistem işləməlisin? Sentyabr işləmirsə, sentyabrın 8-də niyə kəsildi? Sistem niyə gördü onu? Və belə olmaz axı, insaf da yaxşı şeydir. Nə qədər dərman içilir? Ürəkdə nə qədər dərman? Şəkərdən? Və belə də olmaz axı. Olmayanda xəstəliyim yoxdur. Belə olmaz. İnsaf da mənim yarısıdır. Özümün də 59 yaşındayım. Bəli? Bədalova Elmirə Qorunmaz qızı. Şah şəhərindən. Eşitdim, mən də gəldim. Dedirlər İlham Əlim keçir. Keçir laf yaxşı, eşitsin də. Bilsin ki, ay cəmaatım bu vəziyyətdədir. Niyə gizlədirlər ki? Prezidentimizdə niyə gizlədirlər? Vallahi olmaz iki dəfə gəlmişəm, yazmışam da xeyri yoxdur. Vallahi xeyri yoxdur. Hə, kimə qəbul eləsinlər? Qəbul eləmirlər, iş arasında da eləmirlər. Və kimdi qurbanlar, ben əlini bir tasıcam. Ben əlini bir istəyirəm. Təkrar əlini bir tayin olmaqçı buradayım. Xayiş edirəm, ben əlini bir eləsinlər. Yaxşı, siz de... Cənab Nazir köməyi eləsin. Ben Tam malı diyabet əliyəm, tam malı diyabet əliyəm, bu sözümü deyim de neyirəm ki? Təkər əlimi istəyirəm, xəstəyəm, xəstəliyim təsbit olmuş səhətlərlə,
Kurağından çık. Daha bir nefer saklandı. Daha bir nefer gördüğümüz şimdi. Karabağ elli. Elimeni de bakın göstereyim şimdi. Elimeni göstermem. Elime olmuyor. 2 nefer, 2 nefer. Daha 3 nefer. Artık 3 nefer saklanıldı. Gördüğümüz şimdi Karabağ elliydi. Beyefendi problemlendirmeye çalışıldı. Gördüğümüz şimdi artık burada arkadaş Karabağ elli, ben yeni yersiniz. Daha bir nefer saklandı, artık saklananların sayı 3 nefer oldu. Bir nefer ise elir, kenarlaştırmaya çalışırlar. Gelin, gelin, gelin qabla, danışıqlar qabla ilə, gəlin. Bağlamam mən pensiyamı. Kenan Sahil baba. Gelin gelin sizi kabul edin. Sağ olun. Sağ olun. Gel gel hanım gel. Doğru. Gel gel gel. Gel gel gel. Gel gel. Yoldan çık. Çık. Başı vuracak. Çık yoldan. Başın geliyor. Başın geliyor. Ne geçiyor telefon için? Başıma aparacak. Apar apar kabulü, apar kabulü. Özür gidebilirsiniz, gidebilirsiniz. Özür gidebilirsiniz. Kesin, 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 kesin. Yolda devam. Gördün de. Yoldan da açık edeyim. Ben şanlısın da. Olar, bak tarafa. Kimin qəbulunu aparırsan sən məni? Kimin qəbulunu? Kimin qəbulunu aparsan de deyim hara, hara qəbul edəcək? Adını de görüm kim eləyəcək mənə qəbul? Hanımı hara aparırsan? Kimsən? Sən qadınsan, mən də qadınam. Qolumla niyə yapışmışsan sən məni? Bura yığışmaqdan məsələ həll edilir. Ay balam, mən bura yığışıb nə deyirəm? Mən deyirəm ki 15 ildir. Mən əgər pensiya almışamsa, mənə qeyri qanunu o pensiyanı verəni niyə məsuliyyətə cəlb eləmirsən? Mən alıb, mən əgər bax. Aidət xanım. Ay xanım, sən niyə mənim bu mənim vətənimdir, bu mənim torpağımdır. Bəs niyə deyirsən ki, gedin, gedin, hara gedin, erməni sola gedin. Erməni, aşı, mənim onlarla nə ilgi yaxın, mən onları tanımıram. Aşı, mən onlar mənə aidət. Diyan, xanım, diyan. Onların mənə, mən onları tanımıram. Ben 6 ay dipencem vermem, niye? Bahardan verim ben, ne benme bakım, şahıma bakım. Kabul mu? Kabul. Kabul. Gidi. Kabul edin, gidi. Gel deme.
Doğru salgılar mı? Adını öğrenme. Söyle tamı, sileyi tamam mı? Tuz ve sileyi geliyorum ama. Ben de öğrenim Kemal olayı. Burada da muhtar istedim, ben burada öğrenmek istedim. 6 ay da almıyorum.